Efirde Telegraf.com'un 15.00'a olan haber buraxılışıdır. Günün bu saata olan mühüm haberlerini təqdim edirik. Dövlət yol polisi sürücülərə müraciət etdi. Yunan nazirdən kritik Türkiyə açıklaması. Paşinyan tərəfdarlarına küçələrə çıxmaları ilə bağlı çağırış etdi. Türkiyə-Azərbaycan sərhədində bayraq abidəsi qoyuldu. Ermənistanda qiyama hazırlıq gedir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi əlverişsiz hava şəraiti ilə əlaqədar olaraq paytaxt ərazisində sürücülərə müraciət edib. Telegraf.com-un məlumatına görə idarənin şöbə rəisi polis polkovniki Vaqif Əsədov bildirib ki, bəzi ərazilərdə yenə də buzlaşma və sürüşmə ehtimalı var. Stat. Bugünkü hava şəraiti ilə əlaqədar olaraq bir daha avtomobil sürücülərindən xahiş edirik ki, vəziyyəti və şəraiti düzgün təhlil etsinlər. Mümkün qədər şəxsi avtomobillərindən istifadə etməsinlər. Mərkəzə doğru bütün küçə və prospektlərdə təmizlik işləri davam etdirilir. Təhlükəsizliyi təmin etmək üçün əməkdaşlarımız gücləndirilmiş iş saati ilə xidmətlərini davam etməklə yanaşı, enişli yoxuşlu sərt döngələr tərəfimizdən nəzarətə götürülüb, nizamlayıcı qismində ərazilərdə xidmət aparırıq. Avtomobillərin sürət həddini aşağı salmağı, ara məsafəsini normadan artıq götürməyi və yol boyu qoyulmuş yol nişanlarına uyğun hərəkət etməyi tövsiyə edirik. Həmçinin dövlət nömrə nişanlarının və işıq cihazlarının təmiz olması da vacibdir. Statın sonu. Yunanistan Xarici İşlər Naziri Nikos Dendias İstanbul'daki Ayasofya Məscidinə yenidən muzey statusunun verilməli olduğunu bildirib. O, bu barədə BMT'nin İnsan Hakları Şurasının onlayn keçirilən iclasında deyib. Dendias, abidənin statusunu dəyişdirmək üçün əlaqədar icmaların razılığını almaq, əvvəlcədən BMT və UNESCO'da daxil olmaqla müvafiq beynəlxalq qurumları məlumatlandırmağın lazım olduğunu söyləyib. Stat. Ayasofya abidəsi məscidə çevrildi. Bu, mədəni irsə hörmət anlayışına ziddir. Digər beynəlxalq təşkilatlar və qurumlarla birlikdə bu abidənin köhnə statusunun bərpa olunmasını tələb edirik. Statın sonu. Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının bəyanatını hərbi çevriliş cəhdi hesab edir. Bu barədə o Facebook səhifəsində yazıb. Bütün tərəfdarlarımızı elə indicə Respublika meydanına dəvət edirəm. Yaxın gələcəkdə efirdə bir açıqlama verəcəyəm, deyə o yazıb. Daha sonra Paşinyan Facebookda canlı yayıma çıxıb. Türkiyə-Azərbaycan sərhədində bayraq abidəsi qoyulub. Bu barədə Türkiyənin Yeni Şafak qəzeti məlumat yayıb. Abidənin Iğdır şəhərinin Naxçıvanla sərhəddə yerləşən Dilucu ərazisindən keçən magistral yolun kənarında qoyulduğu bildirilib. Bayraq abidəsinin yerli jandarma komandanlığı tərəfindən qoyulduğu deyilib. Abidənin üstünə Türkiyə və Azərbaycan bayraqları asılıb, biz bir millət, iki dövlətik qeydi yazılıb. Ermənistanda qiyama hazırlıq gedir. Bu iddia ilə Reuters agentliyi çıxış edib. Agentlik Ermənistan Silahlı Qüvvələrinin baş nazir Nikol Paşinyana qarşı çıxdığını yazıb. Mənbənin iddiasına görə Silahlı Qüvvələr Paşinyan və komandasını istifaya çağırıb. Məlumatda bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin baş qərargahının 40 yüksək rütbəli zabiti Paşinyanın istifasını tələb edən bəyanata imza atıb.